Sidik yollardan qanaxma, yəni hematuriya nə qədər təhlükəlidir? Hematuriya sadəcə bir əlamətdir. Onun səbəbini araşdırmaq lazımdır. Bir çox səbəb ola bilər, lakin ən təhlükəlisi olan bədxəstəlik şişlərdir, yəni xərçəng. Hansı hallarda sidikdə qanın olması əhəmiyyətli sayılır? 1. Gözlə görünən hər hansı bir qanama, yəni makrohematuriya. 2. Sidik yolları infeksiyası olmadığı halda hematuriya. 3. Davamlı olaraq heç bir əlamət olmadan sidikdə mikroskop altında görünən qan, yəni asimptomatik gizli mikrohematuriya. Sidik yollardan qanaxması olan xəstələr üçün onkoloji riskin yüksək olduğunu göstərən əlamətlər. 1. 40 yaşdan yuxarı olmaq. 2. Hazırda və ya keçmişdə siqaret çəkmək. 3. İstehsalatda benzol və aromatik aminlərə maruz qalma. Yəni plastik, boya, pestisid, antioksidan, sürtgü materialları və sair istehsalı. 4. Ağrı kəsicilərdən tez-tez həddindən artıq istifadə etmək. Bunlardan ən tanınmışları tərkibində metamizol olan dərmanlar. Məsələn, analgin, baralgin, spazmalgin və sair və tərkibində fenasetin olan sitramondur. Buna görə də bir çox ölkələrdə bu dərmanlar qadağandır. 5. Başqa orqanların, məsələn, prostat vəzinin şişləri səbəbindən çanaq orqanları nahiyəsinin şüalandırılması. 6. Keçirilmiş siklofosfamidlə müalicə. Bu, kimyoterapiyada istifadə olunan bir dərmandır. Əgər xəstə bu risk qrupuna aiddirsə, o zaman hər tərəfli müayinə aparılmalıdır. Həmçinin nefroloq və ftiziatrın vərəm həkiminin məsləhəti də lazımdır. Çünki böyrəklərin ikincili vərəmi də sidikdə qanla özünü göstərə bilər.